Avtomatik stansiyalardan əldə olunan məlumatlara görə bir neçə gün ərzində Bakıda və Abşeron yarımadasında, həmçinin Xəzər dənizi sahili boyu ərazilərdə müşahidə olunan tozun konsentrasiyası hazırda norma həddinə düşüb. Doğru Xəbər Azərbaycan bildirir ki, bunu Milli Hidrometeorologiya Xidmətinin rəsmisi Gülnarə Abbasova deyib. Lakin sentyabrın 7-si səhər saatlarından başlayaraq sinoptik vəziyyətlə əlaqədar yenidən ölkə ərazisinə şərq istiqamətindən transərrət toz dumanının daxil olması gözlənilir. Tozlu hava şəraiti meteoroloji vəziyyətdən asılı olaraq yaxın 2 gün ərzində davam edəcək deyə qurum rəsmisi sözlərini əlavə edib. Məlumat üçün onu da bildirək ki, sentyabr ayının 4-dən bu günə qədər ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edir. Belə ki, Bakıda və Abşeron yarımadasında, eləcə də bir çox rayonlarda şimal-qərb küləyi güclənib. Bəzi rayonlarda isə leysan xarakterli yağış yağır, dolu düşür və şimşək çaxır. Nazirliyin məlumatına görə qeyri-sabit hava şəraiti sentyabr ayının 8-nə qədər davam edəcək.